Azərbaycan tərəfi əsas Laçın yoluna alternativ olan xələfəli yolu torpaq yolundan yan keçmək və Ermənistan ərazisindən Qarabağ bölgəsinə silah, sursat və canlı qüvvənin daşınması barədə siqnallar alıb, Qafqaz İnfo Çaliber. Az istinadən xəbər verir ki, bu gün nöqbəti siqnalalınıb və əməliyyatçılarımız ərazidə yoxlama aparıb. Bu zaman əməliyyatçılar yoldan keçən erməni avtomobilini saxlamaq istəyəndə onun sərnişinlərini atəş açıblar. Cavab atəşi nəticəsində düşmən zərərsizləşdirilib. Bugünkü silahlı insident Ermənistan Respublikasının hərbi siyasət rəhbərliyinin Azərbaycanə qarşı təxribat və təxribat törətməkdə onun ərazisində silah, sursat və canlı qüvvə atmaqda davam etdiyini təsdiqləyir.